Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Bugün mən bizim deyək ki, Zaqatalada bir bağda, bizim Nadir dayının bağında bir ağacla rastlaşdım. Tək deyək fındıqdı. Bizim yerli sortdu, ancaq bir butaq saxlanılıb və çox gözəl, gördüyünüz kimi nəticə əldə olunubdu, dəyərli izləyicilər. Mən sözüm o hansı ki, butaq sayını azaltdığımız təqdirdə ağaclarımız quruyar, günəş şüalarına məruz qalar. Fikrini, o yanlış fikirlə, fikir söyləyən insanlara demək istəyirəm. Baxın, dəyərli izləyicilər, bir ağacdır, torpaqdan qidalanmağı əla, qurağa dözümlüğü əla, üstündəki məhsulu görürsünüz, dəyərli izləyicilər. Ən azından bunun üstündə gələn il 10 kiloya yaxın məhsul olar. Az olmaz. Bütün dişi çiçəklər, dəyərli izləyicilər. Baxın, tamamən dişi çiçəklərdir. Bax, mən hər zaman vurğuluyuram, putaq sayını azaldın. Putaqları torpaqdan, yanlardan alın. Putaq sayının çox olmağı, məhsulun çox olmağı deyil. Dəyərli izləyicilər, əksinə, ağacı stresə düşür ağac, su çatdıra bilmir, qida çatdıra bilmir. Həmişə dediyim bir söz var, bir adamın payı, iki adamı deyir, ac qoyar. Belə bir vəziyyət yaranır bizim bağlarımızda. Baxın, dəyərli izləyicilər, nə gözəl. Bütün, demək olar ki, bu dəqiqə hal-hazırda tamamən dişi çiçəkdir. Həm erkək çiçək var, həm dişi çiçəklər var. Mən yenə də üzümü tuturam ki, o putaq kəsmək əli getməyənlərə, həm əli getməyənlər var, həm də qətiyyən, belə, necə deyim, əks fikirlər söyləyirlər ki, insanlara putaq sayı azalsa, güya ki, fındığımız problem yaşayar. Güya ki, tam əksi, dəyərli izləyicilər, baxın, hələ bu budanmıyıqdır. Bu budanıb, bir şəkil verilsə, bir forma verilsə, baxın, nə gözəl nəticə. Baxın, dəyərli izləyicilər, hər kəsin buna baxıb, necə deyim, biraz işində biraz tərpəniş olmağını istəyərdim mən. Baxın, dəyərli izləyicilər, bunun gözəlliyinə baxın. Bugün biraz hava şəraitimiz biraz, nədir, ona görə çəkilişdə ola bilər bəzi problemlər olsun. Ona görə üzrlü sayın. Baxın, dəyərli izləyicilər, çox gözəl bir nəticə. Baxın, belə, dəyərli izləyicilər.